Din uğrunda, vətən uğrunda canlarını fəda vermiş igid, cəsur, qəhrəman şəhidlərimizin ruhlarını salavatla yad edək. Allahümmə sallallahu Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri və yessir li əmri və hlul uqdeten min lisani yefqahu qawli. Allahümme qavvini fihi ala iqameti emrik ve azigni fihi halavete zikrik ve evzi'ni fihi li edai şükrike bikeremik ve ahfazni fihi bihifzike ve sitrik ya ebsaran nazirin. Amin ya Rabbel alemin. Allah'ın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, sübhün bu çağında Allah evinə, ibadətə, itaətə, duaya gələn hər kəsə və bizi canlı vasitəsilə istər ölkə daxilində, istər ölkə hüdudlarından kənarda izləyən hər kəsə. Allahdan diləyək etdiyimiz duaları, qıldığımız namazları və xüsusilə bu rəhmət, bərəkət, məğfirət ayında tutduğumuz orucları ali dərəcədə ixlasla, riyasız bizdən qəbul eləsin. Möhtərəm cəmaatımız, əziz möminlər, bir daha Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayın sübhünün bu çağında yer üzərində məkanların ən müqəddəslərindən olan Allah evində, məsciddə bir daha boynumuza minnət qoyaraq, önə üz tutaraq ibadət etməyi, əl açaraq dua etməyi, hacət və mətləblərimizi dilə gətirməyə bizə möhlət vermiş, şans vermiş. Bunun üçün inanın biz Rəbbimizə nə qədər şükürlər etsək, yenə də azdır. Doğrudan da bu neymətin biz hələ də insan neymət içində olanda, əlində olanda fərqinə varmadığı kimi demirəm bilmirik. Amma sizi inandırım ki, qətiyyətlə, əmniyyətlə bunu söyləyirəm ki, biz necə neymətin indi içindəyik hələ də tam dərinliyi ilə fərqinə varmırıq. Amma günahkar da olsaq, Allah ömürdən bu möhləti, fürsəti bizə verib. Rəbbimizə sonsuz həmdlər, sənalar olsun. Allah sayımızı günü-gündən daha da artırsın, daha da çoxalsın. Ənənəmizə sadiq qalaraq illərləndir, sübh namazından sonra, cəmaatla namazı bitirdikdən sonra Ramazan ayının gündəlik dualarının qısaca, əvvəllər biraz növbəti illər vaxt baxımından uzun olurdu. 25 dəqiqə, yarım saat. Gördüm, mürgüləyənlərin sayı çox olur. Yəni ki, elə biri onun ilk 10 dəqiqəsi, 15 dəqiqəsini eşidirsə, o bilsin, aləmi mənadır, nə görür, Allah bilir, özü bilir. Yəni ki, bu dünya ilə əlaqə kəsilirdi. Ona görə biraz vaxtı azaltmışıq ki, 15 dəqiqə eləyək ki, yuxlamayasınız. Şimdi sizi də qınamıram. Yazdır, yuxunun şirin vaxtıdır. Biraz tələm-tələsi durursan, namaza gələsən, söhbətdə biraz, indi səsdə biraz hipnoza meyilli olsa, yuxuya aparan olsa, elə adamı yatmağa gələr. Ona görə nə qədər yatmayıbsınız, mən duanın şərhinə keçim ki, bir faydası olsun. Salavat sikidir. Dördüncü günün duasında belə bir dua ilə Rəbbimizə əl açaraq, üz tutaraq buyururuq. Allahümme qavvini fihi ala iqameti əmrik. Allahım, sənin əmrini yerinə yetirməyə mənə güc, qüvvət ver. Və əziqni fihi halavətə zikrik. Allahım, səni zikr və yad etməyin şirinliyini
mənə dadızdır. Və əvzi'ni fihi li ədai şükrikə bi kərəmik. Ey mənim Allahım, səni ant verirəm öz kərəminə, məni şükür etməyə hazır et. Vəhvəzni fihi bihifzikə və sitrik ya əbsaran nazirin. Ey görənlərin ən bəsirətlisi, məni öz hifzinlə və pis işlərdən qoruyan örtünlə məni qoru ginən. Amin. Ya Rəbbəl aləmin. Duanın birinci cümləsinə diqqət etirsək, çox möhtəşəm bir cümlə ilə duaya giriş edir. Allahümmə qavvini fiyhə alə iqamət əmrik. Allahım, sənin əmrini bərpa etmək üçün mənə güc və qüvvət verginən. Bilirsinizmi, bu qüvvət elə bir hərəkət verici amildir ki, əgər bir varlıq, bir canlı tərpənirsə, nəfəs alırsa, hərəkəti varsa, deməli o yaşayır. Yəni güc, qüvvət yaşamın mənasını daşıyır. Əgər yaşayırsa, deməli o mövcuddur. Və mövcuddursa, bu mövcudluğuna görə bu qüvvəni, bu qüdrəti ona bəxş edən varlığa o borcludur. Deməli, səhər yuxudan durub bura gəlmək üçün ola bilərdi, qalxanda heç yerindən qalxmağa, yatağından qalxmağa taqətin olmasın. Amma bu gücü, qüvvəti sənə verən Allah, səni bura qədər götürüb gətirən Allah, deməli, əzəmət, qüdrət sahibidir deyə, buna görə biz ona çox sağ ol deməyə özümüzə borc bilməliyik, şükrünü etməliyik. Bir sözlə, Allahın əmrini ayaqda tutmaq üçün insanda güc, qüvvət lazımdır. Əgər fizioloji cəhətdən sənin taqətin olmasa, sən qiyam halında namazı icra edə bilməzsən. Allah dünyasını dəyişən ağsaqqallarımıza rəhmət eləsin. Zamanında, vaxtında sübh çağı bizimlə Hacı Mahmud Əli kişi, Kərbəlayı Səbzəli əmi, Kərbəlayı Məmməd ağa əmi, Allah dünyasını dəyişənlərə rəhmət eləsin. Bir gün olacaq, bizə də o sözdən indi tək o sözü haqq edək, onu qazanaq. İndi zamanında onlar burada olanda onları misal çəkirdim ki, Allah Hacı Füzuli əmiyə də bərəkətli ömür versin. Sağ olanda deyirik, bu kişilərə Allah ömür versin. Amma görürsən üstündən bir neçə il keçib deyirik onlara, Allah rəhmət eləsin. Məsələn, mən 2009, 2008, əslində 2007-dən ki, buradayıq, bir 18 il olub ki, elə qəsəbədə xidmətdəyik. Mən o vaxtlar gələndə Hacı Füzuli əmi 18 il bundan qabaq, Kərbəlayı Zamiq qardaşım bilər, çox yaxın idilər onda. Bir yaşıl rəngdə bir Mercedes çeşkası var idi, şirniyyat var idi, Tofiqgili ilə. Orada bu tikinti materiallar dükanı var, Fəxrabad. Biz ev tikinti vaxtı Hacı əmidən gəlib o evə aid olanları. Sözüm nədədir? O Qədir gecələrində, rəğaib gecələrində və s. saatlarla ayaq üstə namaz qıldığı o kişinin mən şahidi olmuşam. Amma indi oturaraq qılır. Bunu ne üçün? Bu bizim canlı tariximizdir. Sən, mən bugünün canlı tarixiyik. Öncəkilərdən misal gətiririk. Biz həyatımızı elə yaşamalıyıq ki, bizdən sonrakıları yaxşı mənada canlı tarixlərdən nümunələr, misallar, örnəklər çəksin. Və çalışdığım qədəri söhbətlərimdə gördüyümüz, gözümün qabağında şahidi olduqlarımızdan nümunələr çəkirəm. Onda insan daha rahat onu dərk eləyə bilir. Demir bu tarixdə də olub, bilmirəm, heç baş verib, verməyib. Amma bu hadisələr canlı tarixlərdir. Biz bunu yaşayırıq. Biz bunu görürük. Ona görə, baxın, duada nə buyurur? Allahümmə qavvini fiyhə alə iqamətə əmrik. Allahım, sənin əmrini bərpa etməyə mənə güc, qüvvət ver. Əgər sənin gücün, qüvvətin olmasa, qiyam halında namaz qıla bilməzsən.
Bugün indi hacəmi oturub qılır, amma bəzilər var, heç oturmağa taqəti yoxdur. Yataqda uzandığı yerdə möhrü götürür, alnına qoyur, gözü ilə, qaşı ilə səcdə eləyir. Bu işləri icra eləmək üçün insanda da güc qüvvət lazımdır. Və bu güc qüvvət də bir var, cismani güc qüvvət, bu da lazım. Amma cismani güc qüvvətlə yanaşı ruhani güc qüvvət də, ruhun gücü qüvvəti önəmlidir. Məsələn, baxırsan ki, adam pəhləvandır, sənin mənimkinin loru dildə deyildə, qoluna vurub, qoltuğuna vurub, üçünə aparar. Amma baxırsan, adam oruç tutmur. Deyəndə, qardaş, niyə? Deyir, dözə bilməm susuzluğa. Amma biri görürsən, yeriyir, deyirsən, elə indi yıxılacaq, ha? Amma adam ibadətində, orucunda o qədər diqqətlidir. Deməli, cismani güc yetmir. Cismani gücə qalsa, bu arığa nisbətdə bu sportsmen 3 dənə, 5 dənə bunun kimisinə belə baxanda fizioloji baxımdan cavab verər. Deməli, bu oruc məsələsi təkcə cismani məsələdir, fizioloji məsələdir. Eşidibsiz, bəzi İslam ordusundan, əsgərlərdən bir gün Əmirül Müminin Əli ibn Əbi Talib əleyhissalamla əyləşəndə bir quru çörəyi qırmağa çətinlik çəkəndə təəccüb edirlər, sual verirlər, ya Rasulallah, ya Əmirəl Müminin, sən o şəxssən ki, biz şahidi olmuşuq Xeybər qalasının, o qalanın da qələədir, biz qala deyirik, o qalanın qapısını sən təkəlli götürmüsən, indi bir quru çörəyi kəsməyə çətinlik çəkirsən, Həzrət təbəssüm edir, deyir, o güc ruhani güc idi, Allahdan olan güc qüvvət idi. Bu mənim öz fizioloji gücüm. Yəni, cismani güclə ruhani güc fərq eləyər. Yəni, bəzən görürsən ki, o böyük ürəyə, böyük şücaətə sahib olmaq ruh böyüklüyündən xəbər verir. Yəni, ruhun o zənginliyindən. Burada da günümüzdə belə bir dua ilə başlayırıq ki, Allahümmə qavvini fihi əla iqamətə əmrik. Allah, mənə sənin əmrini yerinə yetirməyə güc, qüvvət ver. Bu çox mühüm duadır. Çünki əgər bizim cismani və ruhani gücümüz, qüvvəmiz olmasaydı Tanrıdan, biz bu əməlləri yerinə yetirə bilməzdik. Səhərin bu çağında durub evindən bura maşını kodlayıb gələ bilməzdin. Piyada küçəyə çıxıb biri gedəndə əl eləyib maşınına oturub gələ bilməzdin. Bunlar ilahidən olan güclər. İkinci hissəsində buyurur, وَأَزِقْنِي فِيهِ حَلَاوَةَ zikrik. Allahım, bu gün, bu ayda mənə səni zikr etməyi, yad etməyin şirinliyini dadızdır. İnanın, əzizlər, baxın, biz necə xörəkdən dadallıq, ləzzət allıq. Mənəvi baxımdan da mənəviyyatın dadı da var, qoxusu da var. Eşidibsiz, məşhur məsəldir. Biz səhərlər biraz vaxtımız 15 dəqiqəni aşmasın, keçməsin deyə çalışdığım qədər qısa, lakanik, müxtəsər deməyə çalışıram. Üveys-i Qarəninin əhvalatını eşidibsiz. Yəmənli bir cavan idi. Özü qoyun otarırdı, günə muz dişləyirdi. Atası dünyasını dəyişmişdi, yataq xəstəsi bir anası var idi. Anasına baxırdı, anasına qulluq eləyirdi. Günəmuz gedirdi, işləyirdi, anasının dərmanlarına, müalicəsinə köməklik eləyirdi. Özü qulluğunda, xidmətində dururdu. Bir gün anasından icazə alır bir günlük. Gələ Peyğəmbər salawatullaha ziyarət eləyə, qayda. Gəlir Mədini-i Münəvvəriyə, soraqlaşır Peyğəmbər salavatullahın evin, gəlir, məlum olur ki, həmin gün Peyğəmbər salavatullah səfərdə olur, evdə olmur. Zöhr namazına qədər Peyğəmbər salavatullahı gözləyir. İndik kimi telefon əlaqələri, evdəsən, gəlim, gəlməyim, gec gələcəksən, tez gələcəksən deyə bir şey yox idi. Zöhr azanına qədər, namazına qədər gözləyir, Peyğəmbər salavatullah gəlmir və orada xidmətçilərə, xadimlərə, ev əhlinə, xanəyə, sahiblərinə deyir ki, mən anamdan bu günlük icazə almışam, mən gecəni qala bilmərəm, yolum da var,
qayıtmalıyam, getməliyəm. Qardaşım Rəsulullah gələndə məndən ona salam deyərsiniz. Deyir Peyğəmbər salavatullah səfərdən qayıdanda hələ heç kim heç nə deməyib. Heç kim onun gəlişi barəsində Peyğəmbərə bir söz deməyib. Həzrət daxil olanda evə buyurdu, Ənə əşummu raihətər rəhman min tərəfil Yəmən. Yəməndən Allahın qoxusunun ətrini mən evdən hiss edirəm və deyirlər ki, ardıca buyurur, Ənə əşummu raihətə əxi Uveys, qardaşım Uveysin qoxusun. Adam görüşməyib. Heç ömründə də nəsib olmayıb Peyğəmbər salavatullahla üz-üzə gələ. Bir ömür həsrətlə yaşayıb, hicranla yaşayıb. Ömründə bir kərə, bir dəfə istəyib gələ ziyarət eləyə, onda da Peyğəmbər salavatullah səfərdə olub görə bilməyib. Amma mənəviyyatın qoxusuna bax ki, Peyğəmbər salavatullah daxil olanda Allah dostları o qoxunu hiss eləyər. Məsələn, namazdan o dadı almaq var. Bir dəfə bir namaz qılırsan, qutarandan sonra özünü özünə deyirsən, bu nə namazdır mən qıldım. Heç neçə rəkət qıldığı bəzən bilmirsən. Hər rəkətdə elə bazarlığı eləyirsən, alveri eləyirsən. Nə bilim, işində problem nədirsə, onu hesablayırsan, onu verirsən, bunu alırsan. Baxıb görürsən ki, elə namazdan başqa hər şeyin barəsində fikirləşmirsən, düşünmürsən. Yəni, Allah dostları namazdan, duadan, Qurandan, zikirdən həzz alıblar. Onun dadı onların damağında qalıb. Və yeganə şəxsdir ki, Peyğəmbər salavatullah dünyasını dəyişəndə, can üstündə olanda vəsiyyət edir ki, mənim əbamı qardaşımı Veysə verəsiz, ona çatdırasız. Yəni, insan gör necə bir məqama. Odur ki, duanın ikinci hissəsində buyurur, وَأَزِقْنِ فِيهِ حَلَاوَةَ ذِكْرِكِ Allahım, bugün mənə səni zikr etməyi, səni yad etməyin şirinliyini dadızdır. وَأَفْزِعْنِ فِيهِ لِأَدَاءِ شُكْرِكَ بِكَرَمِكِ Allahım, bugün məni öz kərəminlə sənə şükr etməyə hazır olan bəndələrdən ol. Bu da çox mühümdür. Şükür mövzusu, insan gərək Rəbbin ona verdiyi nemətlərin şükrünü icra etsin. Allah Teala buyurur ki, siz məni yad edin, mən də sizi yad edim. Mübarək Əl-Bəqərə surəsinin 152-ci ayəsidir ki, فَذْكُرُونِ أَذْكُرْكُمْ وَشْكُرُوا وَلَا تَكْفُرُونِ Məni yad edin, mən də sizi yad edim. Mənə şükr edin, mənim sizə verdiyim nemətlərə görə mənə küfr etməyin, naşükür olmayın deyə. Doğrudan da şükür böyük bir nemətdir. Allah bizi şükr edən bəndələrindən qərar versin və duanın sonuncu cümləsi bununla da elə sözümüzü də bitirək. وَحْفَزْنِ فِيهِ بِحِفْسِكَ وَسِتْرِكَ يَا أَبْسَرَ النَّازِرِينَ Məni öz hifzinlə və pis işlərdən qoruyan örtünlə qoru ginən. Ey görənlərin ən bəsirətlisi olan Allahım. Doğrudan da Allah Səttar-ül-Uyubdur. Allah o qədər Səttar-ül-Uyubdur ki, eyb və nöqsanları örtən, gizlədən. Bizim gizlində, daldada nə etdiklərimizi heç birimizə bəyan eləmir, aşkar eləmir. Məscidə daxil olanda hamımızı elə mömin simasında, iman əhli kimi bir-birimizə təqdim edir. Amma həqiqət aləmində, həqiqət mənada Allah pərdələri götürsə, biz hər birimiz bir olduğumuz kimi bir-birimizə görünsək, deyərik, mən kimin yanında oturmuşam, kiminlə bir yer, hamı bir-birindən qaçar. O nöqteyi nəzərdən Allah Rəhmandır, Rəhimdir, Səttar-ül-Uyubdur, eybləri örtəndir. O nöqteyi nəzərdən Rəbbimizə bir daha sonsuz həmdlər, sənalar olsun ki, Allah bizə öz mərhəməti ilə nəzər eləyir. Çünki rəhmi ilə bizimlə davranmasa, işimiz çox çətin olar. Allahım, etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları ali dərəcədə
qəbul etsinlər. Etdiyimiz duaların, bu söhbətlərin qəlbimizdə, ruhumuzda, mənəviyyatımızda təsir etməsi üçün və günü-gündən sayımızın artması üçün Peyğəmbər və Ali Peyğəmbərə bir ali səlavat zikirlər. Allahümmə salli alə Muhammed. Sürücülərimizin salamatçılığına xatir salavat zikr edəyək. Dövlət qarşısında olan ailələrimiz var. Tezliklə əməli salih övladlar olmasına xatir salavat zikr edəyək. Az rəhbəri elədik, cəmaat namazı qıldıq, moizə elədik, xütbə elədik, könlümüzün ruhumuzu oxşadı. Özünün ailəsini salamasına xatir, ömrünün elminin daha da bərəkətli olmasına ödər salavat zikr edəyək. Özlərimizin, ailələrimizin salamasına xatir və dünyasını dəyişən əhvallarımızı salamata yad edək.